Niyə oruc tutmalısan? Bunun sənə nə kimi faydası var? Bu cür suallar görmək istədiyimiz və gördüyümüz hər bir işi agahlıqla etməyimiz üçün cavablandırılmalıdır. Bu videoda orucla bağlı əvvəldə verdiyim suallara cavab verməyə çalışacağım. Bilmək lazımdır ki, oruc bütün dini ayinlər və ibadətlər kimi hədəf deyil. Yalnız vasitə və bir yoldur. Necə ki, məktəbə gedirlər ki, təhsilli olsunlar, idman edirlər ki, sağlam olsunlar, xəstələnən zaman dərman qəbul edirlər ki, sağalsınlar, orucu da eyniylə, özünə görə deyil, hansısa faydalara və nəticələrə görə tuturlar. Yaxşı, orucdan məqsəd nədir? Oruc ərəb dilində savm deməkdir. Bu söz fərq etmir, hər hansı bir işdən çəkinmək, pəhriz etmək, tərk etmək mənasını verir. Məsələn, Quranda Həzrət Məryəmin sükut orucu tutmasından danışılır. O dövrdə bu cür oruc tutan şəxs müəyyən müddət ərzində danışmaqdan çəkinib sükut edirdi. Günümüzdə ibadət sayılan orucuda da bu çəkinmək mənası vardır. Oruc tutan sübh azanından axşam azanına qədər yeməkdən, sudan, cinsi yaxınlıqdan, boğaza qatı tüstü daxil etməkdən və s. çəkinir, pəhriz edir. Ancaq dini mətnlərə diqqət etdiyi də görürük ki, müsəlmanların oruc adı ilə yeməkdən, içməkdən çəkinmələri mövcud olan oruclardan yalnız biridir. Müsəlmanın tutduğu oruc din lüğətində zahiri oruc adı ilə keçir. Dini mətnlərdə bu zahiri orucdan üstün olan başqa bir orucdan da danışılıb. Bu da mənəvi və həqiqi orucdur. Baxdıqda görürük ki, mənəvi oruc sadəcə yeməkdən, içməkdən çəkinmək deyil, mənəvi oruc düşüncə və qəlb də daxil olmaqla bütün bədən üzvlərinin çəkinməsidir. Düşüncənin orucu insanın məhvə aparan, özü və digərləri barəsində bədgüman edən fikirlərdən uzaq olmasıdır. Məsələn, gözün orucu sənin olmayan hər hansı bir şeyə göz dikməmək, əlin orucu insanlara zərər vurmamaq, rüşvət almamaq, ayağın orucu pis yolları tərk etmək, ancaq xeyirli işlər dalınca getməkdir. Dilin orucu insanları acılamamaq, təhqir etməmək, kobud söz danışmamaq, yalnız xeyrə danışmaqdır. Həzrət Əlinin bu oruca işarə edən bir sitatını da gətirirəm. Qəlbin orucu, yəni günah fikirləri tərk etmək, insanın yeməkdən oruc tutmasından daha üstündür. Həzrət Əli demək istəyir ki, yəni qəlbin orucu qarnın orucundan daha önəmlidir. Həmçinin İslam Peyğəmbəri oruc olduğu halda onun bunun arxasıca danışan insanlara da deyərdi ki, siz necə oruc tutursunuz bir halda ki, insanların qeybətini etməklə onların ətlərini yeyirsiniz. Deməli, həqiqi oruc tutan təkcə qarnını deyil, bütün bədən üzvlərini, məxsusən də düşüncələrini çirkinlikdən qorumalıdır. İslamın da müsəlmandan istədiyi yalnız qarnın orucu deyil, bu oruc vasitəsilə həqiqi və mənəvi oruca çatmasıdır. Oruc tutan çalışmalıdır ki, orucun digər növlərini də icra etsin. Əks halda tutduğu orucdan ona qalan hədisdə qeyd olunduğu kimi yalnız aclıq və dodaqlarının quruluğu olacaqdır. Zahiri oruc da insanı ac və susuz saxlamaq üçün deyil, mənəvi oruca doğru yüksətmək üçün vacib edilib. Necə ki, oruc ayəsində də dediklərim əks olunub. Oruc tutun ki, onun vasitəsilə pis işlərdən çəkinəsiniz. İnsan çox şaxəli varlıqdır. Ona görə də müxtəlif sahələri əhatə edən hədəfləri mütləq olaraq olmalıdır. İqtisadi, sağlamlıq, təhsil, istirahətlə bağlı. Bunların yanında mənəvi hədəfləri də olmalıdır. Ən əsası ona görə ki, insan tam maddi bir varlıq deyildir. Mənəvi ehtiyac insanın əsas ehtiyaclarındandır. Hər tərəfli inkişaf və mənəvi sağlamlıq üçün də mütləq mənəvi ehtiyaclarımıza diqqət etməliyik. Oruc da məhz mənəvi hədəfimiz və ruhani qidalarımızdan biridir. Düzdür, bir çox elmi təcrübi araşdırmalar orucun insanın immun sistemindən tutmuş beynin və bütün daxili orqanların fəaliyyətinə, əsasən də mədə bağırsaq sisteminə, hətta insanın dərisinə belə çox müsbət təsir etdiyini göstərir. Necə ki, din fəlsəfəsində də orucun fiziki sağlamlığa səbəb olduğu qeyd olunub. Bununla belə orucun ən böyük təsiri ruhadır. Oruc müddətində insan maddi ehtiyaclarını azaltdığı üçün onun mənəvi tərəfləri yüksəlir. İnsan mənəviləşir.
mənəvi dəyərlərə daha çox önəm verməyə başlayır. Deməli, orucun nəzərdə tutulan faydası daha çox mənəvidir. Əgər diqqət etsəniz, görərsiniz ki, qida və bir də cinsi istəklərə qoyulan məhdudiyyət eramızdan əvvəldən günümüzə qədər olan məktəblərdə öz əksini tapıb. Buddizm, yoga, şərq fəlsəfəsi, asketizm kimi məktəblərdə mühüm rituallardan sayılır. Müxtəlif ölkələrin əskərlərinin təlim proqramlarında da, döyüşə hazırlıq məşğələlərində də bu cür məhdudiyyətlər ruhi və psixoloji möhkəmliyi üçün önəmli sayılır və tətbiq edilir. Ümumiyyətlə, psixologiyaya görə istəklərin əksinə hərəkət etmək, nizam intizamı özünü məcbur etmək, çətin işləri görmək, məhdudiyyətlər, bunlar iradənin möhkəmlənməsinə səbəb olur. İradənin gücü adlı bir əsər var. Onun müəllifi Stanford Araşdırmalar Universitetinin professoru, psixoloq və fəlsəfə doktoru Kelly McGonigal'dır. Deməli, müəllif iradənin bədən əzəlləri kimi məşq etdirərək möhkəmləndirməyin mümkün olduğunu qeyd edir. Bundan sonra iradənin möhkəmləndirilməsi barədə aparılmış bir neçə mötəbər araşdırmalara da toxunur. Bəzi araşdırma proqramlarında deməli iştirakçılardan xahiş edirlər ki, bir müddət özlərinə kiçik işlərdə nəzarət etsinlər. Məsələn, şirniyyat yeməsinlər, zərərli qidalardan pəhriz etsinlər, faydasız işlərə sərf olunan xərcləri azaltsınlar, bəzi nizam-intizam qaydalarına davamlı riayət etsinlər. Araşdırma müddəti bitəndən sonra psixoloqları təcrübünə səbəb olan bir halın şahidi olurlar. Deməli, iştirakçılar əvvəl yedikləri zərərli qidalardan bu araşdırmadan sonra rahatlıqla çəkinirlər, idmanla daha intensiv məşğul olurlar. Tütün məhsullarından, şərabdan az istifadə edirlər. Psixoloqlar görürlər ki, təcrübənin sonunda insanların iradələri ümumi olaraq möhkəmlənib. Ona görə də əzm tələb edən başqa işləri də rahatlıqla tərk edə bilirlər. Amerikanın Şimal Qərb Universitetində olan bir qrup psixoloqların da maraqlı bir araşdırması var. Deməli, araşdırma 2 həftə ərzində iradənin gücləndirilməsi üçün edilən məşqlərin ailə zorakılıqlarının qarşısının nə dərəcədə aldığını müəyyən etmək üçün tətbiq edilir. Bu araşdırmada 18 yaşdan 45 yaş aralığında təsadüf formada seçilmiş şəxsləri 3 qrupa bölürlər. İki qrupa müxtəlif tapşırıqlar verirlər. Məsələn, deyirlər ki, jargon sözlərdən istifadə etməsinlər, daha mədəni davransınlar, söyüş söyməsinlər, şəxsi gigiyena qaydaları ilə bağlı göstərişlərə əməl etsinlər. Üçüncü qrupa isə heç bir tapşırıq vermirlər. 2 həftədən sonra məlum olur ki, tapşırıqları icra edən insanlar, yəni o iki qrup, əvvəllər aqressiv davrandıqları hallarla indi qarşılaşanda artıq özlərini cilovlaya bilirlər. Ailədə yaxınları ilə rabitədə daha az kobudluq edir, aqressiv hərəkətlərdən rahatlıqla çəkinə bilirlər. Heç bir tapşırıq verilməmiş üçüncü qrupun insanlarında isə heç bir dəyişiklik baş verməmişdir. Kelly McGonigal bu cür araşdırmaları qeyd edəndən sonra nəticə çıxardaraq deyir, əhəmiyyətsiz kimi görünən, ancaq insanın özünə nəzarətini gücləndirən bu cür işlər iradəmizi möhkəmləndirir. Nəticədə həyatda mühüm olan hadisələrlə qarşılaşanda özümüzə nəzarəti itirmirik. Yanlış işlərin cazibəsi qarşısında istəklərimizi artıq rahatlıqla cilovlaya bilirik. Bəli, insan bir müddət müəyyən işlərdə öz istəklərinin qarşısını alsa, istədiyini etməsə, iradəsi möhkəmlənər, self-control, yəni özünə nəzarət yaranar. Belə insanda öz hissləri ilə bacarma rahat alınar. Hər istədiyinə yenik düşməmək vərdişi və güclü bir iradə yaranar. Emosional davranmayacaq bir işi etməmişdən qabaq əl saxlamaq adəti bu insanda bir vərdişə çevrilir. Beyni artıq bu insanı durduracaq və ona sual verəcək ki, bunu etmək sənə lazımdırmı, bu iş sənə zərərlidir, yoxsa faydalıdır, bu işin sonu nə ola bilər? Bura qədər edilən elmi təhlilləri və araşdırmalar orucu tətbiq edək. Ramazan ayında insan bir ay müddətində sistemli şəkildə adət etdiyi həyat tərzini dəyişir. Səhər tezdən imsaka durur, yemək, içmək kimi həyati zəruri işləri məhdudlaşdırır. Bütün bunlar psixoloji araşdırmalarda qeyd olunduğu kimi insanın mənən bərkiməyinə gətirib çıxardır.
İradəsi möhkəm biri də aydındır ki, öz həyatının ağası olar, nəfsinin və kənar şəxslərin pis təsiri qarşısında yanlış yola düşməz. Günahlardan çəkinməsi belə insan üçün daha asan olar. Bu məsələyə də oruc barədə nazil olmuş ayə toxunur. Ayə deyir ki, oruc sizə boş yerinə vacib edilməyib, oruc vacib edilib ki, bunun vasitəsilə mənəvi güc əldə edəsiniz və nəticədə nəfsinizə hakim olmaqla pis işlərdən çəkinmə potensialı əldə edəsiniz. Psixoloqların qeyd etdikləri kimi zərərli və təhlükəli olmayan işlərdən çəkinməklə insan özünü təhlükəli, zərərli hallara daha hazırlıqlı edir. Bir maraqlı məsələyə də istərdim ki, diqqətinizi çəkim. Qadağan olmayan, günah və pis hesab edilməyən işlərdən çəkinmək daha çətindir, yoxsa qadağan olan, günah hesab edilən işlərdən? Misal çəkim ki, daha yaxşı aydın olsun. Adi təmiz suyu içməkdən özümüzü saxlamaq daha çətindir, yoxsa çirkli suyu içməkdən? Özünə aid olan malı istifadə edə bildiyin halda, özünü saxlayıb istifadə etməmək insan üçün bu daha çətin olar, yoxsa başqasının malını götürüb istifadə etmək? Təbii ki, bir işin qarşısını heç bir maniyə almırsa, bu cür işlərdə insanın özünü saxlaması psixoloji cəhətdən çox çətindir. Çünki bu işi sənə qadağan edən hüquqi, psixoloji və dini bir qadağa yoxdur. Bu işlərin qarşısında vicdanın da maniyə olmur. Bu zaman insanın özünü cilovlayıb o işi etməməsi çox çətin olur. Deməli, insan ictimai, hüquqi, yaxud dini cəhətdən pis sayılan işlərdən daha rahat çəkinir. İnsana qadağalar istiqamətində hərəkət etmək, su axını ilə hərəkət etmək kimi daha rahatdır. Dini yaxud hüquqi cəhətdən qadağan olunmuş işlərə qarşı getmək isə insanda axına qarşı hərəkət etmək kimi bir təəssürat yaradır. Bunu etməyə qoymayan daxili bir səs var, içində bir maniyə var. Sosial psixologiyada da məhz buna görə deyilir ki, insanın tərbiyəsində onun nəyi edib etməməsində cəmiyyətin tələbinin böyük rolu var və insan həmişə çalışır ki, cəmiyyətin qəlibinə özünü otuzdursun. Baxın, Ramazan ayında insana qadağan olunan işlər yemək yemək, su içmək, cinsi yaxınlığı, qatı toz udmaq kimi bu işlər mahiyyət etibarı ilə pis sayılmayan işlərdir. İnsanın içində bu işlərə qarşı bir ikrah yoxdur. Ramazan ayında oruc tutanın bu işlərdən çəkinməsi heç bir işdə olmadığı kimi iradəsini gücləndirir. Oruc tutmaqla axına qarşı üzməyi bacarmış insana sabahları axınla üzmək daha asan olacaq. Oruc tutan insan səhəri gün hər hansı bir haramla, pis hesab edilən çirkin işlə qarşılaşanda onu tərk etmək bunun üçün daha yüngül olacaq. Çünki o, oruc tutmaqla özündə güclü self-kontrol, istəklərini cilovlamaqla güclü özünə nəzarət yaradıb. Ona görə də oruc ayəsində buyurulur. Oruc vacib edildi ki, bunun vasitəsilə çirkin və haram işlərdən çəkinə biləsiniz. İnsan əlində olan nemətə o qədər öyrəşir, yaşadığı şəraiti o qədər onun üçün adiləşir ki, artıq qədrini bilməməyə başlayır. Həyatdan zövq ala bilmir, elə hey şikayət edir, sızıldayır, özünü bədbəxt və cəhənnəmdəki kimi hiss edir. Nəticədə hər şeydən narazı, daim deyinən insan tipi yaranır. Bir hadisə danışım sizə. Deməli, Eddie Rickenbacker adlı tanımış bir Amerika təyyarəçisi olur. Həyatda hər şey bu şəxsin olur, imkanı, şan şöhrəti. 1942-ci ildə Sakit Okean üzərindən uçarkən təyyarə qəzasına uğruyur. 8 nəfər yoldaşı ilə 2 xilas edici balaca dar bir qayığa çıxaraq xilas olurlar. Əllərində də yalnız 4 portağal olur. Quruya qədər olan məsafə isə 1000 kilometr. Ölməmək üçün arada bir yağan yağış suyu ilə qidalanırlar. Okeandan min bir çətinlik ilə bir iki balıq tutub çiy halda yeyirlər. 8 nəfərdən biri bu müddət ərzində dünyasını dəyişir. Digərlərini isə 24 gündən sonra okeanda üzülmüş halda tapırlar. Xilas olandan sonra Eddie Rickenbacker 7 nəfər hər şeyi yendilər adlı bir kitab çap etdirir və Rickenbacker ondan təəssüratlarını soruşanda deyir ki, həyatda aldığım ən böyük dərs bir həqiqətin dərkindən ibarətdir. Mən anladım ki, susuzluğu yatırmaq üçün suyu olan, ölməmək üçün yeməyi olan insanın hər hansı bir məsələyə görə şikayətlənməyə əsası yoxdur.
Mən həyatda minimumla yaşayan bir çox insanları Afrikaya etdiyim səfərlər zamanı görürdüm. Balaca bir dənə konfet verirdim, bir stəkan onlara su verirdim, bir dənə köynək verirdim. Bu insanların sevincilərinin həddi-hüdudu olmurdu. Özlərini dünyanın ən xoşbəxt adamı kimi hiss edirdilər. Deyinmirdilər, gileylənmirdilər, heç nəyin dərdini çəkmirdilər. Oruç insana minimumla yaşamağı öyrədir. Maddiyyat bağlarından qırır. Bütün günü qida fikrindən insanı azad edir. Oruç tutan insan gün ərzində ac və susuz qalır. Bu zaman bir qurtum suyun, bir tikə çörəyin iftar zamanı həzzini və sevincini yaşayır. Həyata başqa cür baxır. Anlayır ki, səadətli olmaq üçün bizə böyük maddiyyat və çox şey lazım deyil. Anlayır ki, həyatda önəmli olan başqa dəyərlər də vardır. Həmçinin insan özü aclıq və susluğu dadlığı da çətinlikdə olan digər insanların halına da rahatlıqla acıya bilir. Deyirlər ki, toxun acıdan xəbəri olmaz. Özü ac qaldığı da möhtac insanları artıq insanın anlaması asanlaşır. İnsanda yardımlaşma hissi başlayır formalaşmağa. Dostlar, videonun sonuna gəldik. Allah tutduğunuz orucuları qəbul etsin.